kanala abunə olmağı və bildirişləri açmağı unutma. İni aç, ini. İki dənə çubuq götürürsən. Bir, iki. Ha, bir, iki. Əlinə yox, orada çeydə. Onu kombayn eləyirsən. Elədim, oldu uzun çubuq. Ha, oldu uzun çubuq. Onu götürürsən uzun çubuğu. Ha. Birləşdirirsən sümüklə, səhv eləmirəmsə. Bir də parça ilə, kəndirlə. Uzun çubuq, parça, kəndir. Hə, indi gör orada əlavə elədikcə göstərəcəkdir. Kəndir bir dənə. Sümük. Baş yoxdur elə belə. Sümük, sümük. Yox, yox elə belə. Neçə dənə sümük? Qoy da indi gör neçə dənə istəyir. Xır, bir sənə qədər qoydum. Bura heyvan kimi sümük qoydum, bura. Ora qoyduqca yumru şey dolmalıdır, bağlanmalıdır. Şey yumru şey ümumiyyətlə yoxdur burada. Hansı kəndirdəndir? Yekə. Hə. Bir, iki. Kombayn, hə, oldu. Qəşək, uqa buqa. Qırılmaz bu görəsən. Sö, gün orta yeməyimiz də hazırdır. Uqa buqa. Uqa buqa, uqa buqa. Qəribə də bu yerlə aborigenlər niyə səs çıxmır? Nə aborigen lazımdır? Şöyədə, mən niyə səs eşitmişəm? Mən sümük lazımdır. Tapsan deyinə mənə sümük lazımdır. Gedərsən, amıq gedərsən üstlərinə. O gün nəyi söhbətdirsə. Biri var onlar səz ziyarətə gəlsinlər. Biri də var sən onları ziyarətə gedəsən. Hansı yaxşıdır? Amıq gəlsinlər, mən sümük lazımdır deyirəm. Ceyran, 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 ceyran. Ağzımın içində ceyran. Ceyranı tutan kimi sıraz şey eləməlisən. Gör insan ağac var, gör insan ağac var. 3 dənə lazımdır, 2 dənə lazımdır indi. Get onu da doldur. So, indi 2 dənə qorumağımız qaldı, 1 dənə qapı, bu, qapı qaldı. Oy, bu çox lazımdır ya. Bildiyin lap çox lazımdır divar üçün. Atırsan ağac. Yox. Orada bayraq şaşı görürəm mən. Gəl bayrağı görəsən nədir? Mən ofçuyam, bilə. Mən, bilət, ofçuyam. Mən nə deməksən, mən ev qururam indi, mən arvatlıq edirəm, sən ov qurursan. Bax, mən qururdum da, ev yox. Mən gəl, ofçuyam və mən doğuşan istəyirəm. İndi sən ən azından mən 5-dən aşağı ət gətir. Allah, əti neynirəm, mən dərisinə görə istəyirəm. Nətər, evdə cəmat nə yesin? Ət də var da yaxşı, ət ikinci dərəcəli şeydir. Zarafatsız bizə belə olunmur, burad. Həqiqətən arvad uşaq lazımdır. Yola salmaq lazımdır. Ged işdə bilə. Hə? Yox. Nə yiyəcək? Boş-boşdan yeməyimizi yiyəcək. Bülə, mən nəymişəm ə? Ofçuyam ə, bülə. Yaralı ceyranım, ay ceyranım. İndi bilsəm nəyim var? Çubuq sumkası. Özündən gəzdirirsən, hə? Hə. Var, 20 dənə. Götür, gətir. Mənim sümükdən başqa nə çatmaq var? Bon armor. Bon arrow. Bu nədir? Paltar. Paltardan nəcə atdım? Bu nədir? İpdən görə nəcə atmaq olur? Rope düzətmək olur. Molotov. Bon armor. Craft brawl. Sonra şey stick bag. Rock bag. Rock bag? Ətlən sənə şölən verəcəm. Doşanları bax, asmışam. Diri-diri. Aa, bütün-bütün. Amma hələ ki, şey olmuyor, yetişmiyor. Qaraqlar yemək olur, diri. Mənim özümün heyvan kimi bu dəqiqəti var. As da onları hamısını. Niyə asıram, bədənə bir şey edəcəyik. As, burdan götür, pişir. Hazır da nə olsun onlar? Asılmış ətlər onsuz da yeməli olur, sırazı. Birbaşa yiyisən. Nə qədər asa bilirəm ki, güvə? Nə qədər varsa yer.
Yoo, da asılmır. Gəl as, arxaya, arxaya bax, arxaya bax. Bunu tik. Ha, lazım deyil, lazım deyil. Tik onu, 2 dənə olsun qoy. Yo, yo, belə ət saxlamaq yaxşıdır. Cibində saxlayanda xarab olur. Bişirmək olmur hər dəqiqə. As oradan və salam. Acanda yeyərsən, gəl. Getdik. Necə doldurlar su qabına? Su qabını əlinə alasan qabı. Su olanda doldurursan onun içindən. Su yoxdur. Su yoxdur ay insan, su yoxdur. Su, yağış lazımdır. Dörd dənə çöpüm var. Mhm. Gət qoy bura. Sən öl. Heç nə eləmirdin. Beləcə necə ağac çıxırdım, havada peydə olundular yalan. Dörd dənəsi. Nə yazdılar? Biz axtarıblar. Ay bilə, hərrəni aşağıdan gələcəklər onlar. Aşağını tez tamamlamaq lazımdır. Gə bura çıx. Gə çıx bura. Tək qoyma məni. Qabaqdadılar, bax sənə getdiyin tərəflərdə. Şurada doldurma olmur bunu. Hə, götür apa, onu sür aşağıya qədər, tikanlara qədər. Çıbıq lazımdır mənə, çoxlu izdə. Babaş, denən sən idin gəyirən, nə olar? Ta yox. Burada nəsə gəyirdi üstümə. Buqa, buqa. Aa, mən də saldım saat çox şeylər. Nələr? Gördən nələr? Ona də. Oduncaqlar. Oduncaq da lazımdır, 3 dənəsi də lazımdır, əssalam. O da burada var. Aa, onu hara aparsan? Yandırma ağa. Ha, düz deyirsən. Gəl yekə bir dənə şey düzəldə, yekə oduncaqlı. Aa, burada var da, burada var. Bir dəqiqə, evinizə qoy. Yo, yo, gəl bura apar, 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 düz eysən, apar. 10 sümüklərini sonra oradan yığmaq var. Gözlə. Tez ol, yandır söyləni yandır. Əyləndirir. Əyləncə, əyləncə, adam yandırırıq. Of. Gəl bura. Gəl bura. Burada var. Gör nə tikirəm burada. Gəl belə, adam əti yiyəcəyik, gəl. Deyə, belə, aborigen qənimlər belə. Gəl, onların məkanına gəl, çıxmışam burada. Amma sol ses gedirsən, getmə. Gözdə, dayan. Dorşan görsən, mənə xəbər elə yolda. Doğuşan gördüm, gəlmə. Gəlmə. Tez gedim, tez gedim. Burada kimimiz də SD ilə dayanır oyun. Nə? İkimiz də pauzaya basanda dayanır oyun. Yox, pauzaya basanda fərq. Sən oyunun qozunu olmur, sən pauza varırsan ya yox. Meyvə yemək susuzluğa şey dedi ya. Aha, uzaqdan görürəm cındırları. Oy! 4 Baba, şardasan. Sən haradasan? 4 nəfərdilər. Aşağı evdəsən, üstə gəlir. Yox, mənim üstümə gəlmir, o tərəfə qaçırdılar. Əlindəkini dəyiş məncə. Niyə spirdir? Doğuşan var. Hə, doğuşan bu dəqiqə doğuşandan daha ağır problemimiz var. Adamlar getdilər, axı gəlmədilər üstümüzə. Amma qorxurlar da bizdən. Görmüsən bilə bu boyda şey geyinmişsən, gəlmişsən.
Ya da ki getdilər divi çağırmağa, nə bilim. Hə, bir tane buradadılar. Niyə getdilər? Buna bax. Div, yox, ağacdır. Ağ rəngdədir. Buna bax. Buna bax sürətli deyə it it balası bilə. Gəl abi, gəl bilə. MMA-ya getmişəm, gəl. Maniyə batırsan, talba yox. Diş lazımdır, diş. Ne ne bunu öldürə? Odun, şey, odun qoy yerdə. Pes qoy bilə yerdə. Burda sa. Ha, burada pişirəcək, yandıracaq. Qoy içinə də gəlsin o biçilər hamısı. Zirehmi qırdılar, ya cındırlar. Omuq yenə var. Arxanda da. Ha, qoyma da, görsən birinə mən dalaşıram, birinə sən dalaşsın. Eləyəm bilər axı. Ə, durma bilə. Otur dincəl. Yandır hər şey qoy. Bonfire qoy, gözlə mən qoyuram. Şeyimi dağıtdılar hamısını. Qormam. Davay, meyitləri gətir, yandır. Mən zirək istəyirəm bilə. Sən yanmışsan, amı? Hə, mən yanmışdım. Buna bax, mən bura sümük yığmağa gətmişəm, bələt, bunlar mə. Gör nə tapdım, hə, göstərim sənə. Buna bax. Haradadır, hə o. Buna bax. Nəcə? Get götür. Nəcə? Gördün nədir? Şən gəlir, şən gəlir. Amuk gəlir, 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 gəlir. Ona bax, belində qollar çoxdur onun. Əslində öz qolları deyil, kimisə qollarını qopardıb qoyur. Qorxan gözə çöp düşər, xanım, yaxınlaşın. Asla, asla, sırayla hamıya satacaq. Bəli, Triginta septim hələ ki ölməyib. Ona bax, it qızına bax. Rahat, sümüyü də götürə bilmirəm, da gəl getdik. Yenə gəlir, əta biri də gəlir, ikisi də gəlir, üçü. Mən qaçıram, mən sağa qoyub qaçıram. Ay bilə. Qaçdın? Qaçırıq, ha, gəl. Taktiki geri çəkilmə. Su yığaq. Su, bu doldu indi. Gözdə o mənim də, hə, gözdə. Bir nə mənə soxmaq. Nə qədər doldu? Nə qədər doldu ki, 100% ha, qəşək. Birini də mən saxla, 4 dənə deyə bırak. Nə qədər doldurursun? 3 dəfən. 100-100-100-ə qədər doldurdum da. Mən bir dəfə verədim, 100 olur. Yox. Allah haqqı, bir dəfə verədim, 100 yaptım. Üstünə gətirmişəm, yazdım, clean water 100. Haa, ol bilə. Mən onu da səhv edirmişəm. Gör, nə babat görsən, rə. Yox, rə. Alov zad, alovla oynamaq demiblər, öyrətməyiblər, sağ olmaz alovla oynamaq. Ha, burada yaman canı çoxdur bunun, ha. Ay, bunlar... Topları yandırıq da atırmış, heç demə, mən də deyirəm bu nədir. Amıq şey lazım deyə, oyublar, deməli, intellektual səviyyə tapara. Sən öv. Niyə, bax, inansan, burada durduq, heç nə eləmədi, özləri bir-bir gəldilər. Ha, ay, özdə gentlemanlar bir-bir yani. Vallahi. Aha, bir dənə sümük götürdüm mən, götürdüm. Aha, bilmiyorum, bir dənə götürdüm. Ay da, bir dənə qalıbdı olmağa tam. Gəlir, ha, biri də gəlir, gəl. Ah! Zirehmi qırdı it balası. Dədən alıb ə zirehini mənə. Dədən alıb ə. Pişik kimi elə deşdin ona. Elə burada da duraq gəlsinlər. Allah bir dənə zirehmi qırdı ə it balası. Neçədən qaldı? Göxla gör neçədən ədilər orada.
Bas səhvində bir var, gözlə. Bir dənə sol qolun boşdur, bir də sağ baldırın. Sol qolun sağ baldırın. 2 dənə qalıb da, hə. Məndə necədir? Məndə necədir? Səndə sinəndə var, qarnına qədər. Səhvim var. Qarnına qədər. Sifatında yoxdur, sağ baldırında var və də sol ayağında. Qollarında da yoxdur. Hə? Qollarında da yoxdur. Qollarında var, yox, sağ qolunda var, biləyində. Bir dənə biləyində, onu da görürəm, ona görə. Aa, atmaq olur nizəni. Nətər? Sağ düymən bas, sağ knoplanı. Bax. Uy bilə, deyirəni ondan tuturuq da, pisə. Aaa, nizədən suyu yığıram mən bir-iki dənə. Gəl, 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 davam edək, gəl, biz burada bunları gözləsək gəlməyini. Ana, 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 dağın başında qaçır, ona bax. Hə, biz burada ayıqamıq. Görmədən onu, biz baxırdım ki. Amma mən də götürdüm qazan. Əfsio, divara şey vurarıq ağacın başına, gəl. Gəl, sahillə belə gedək. Gəl, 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 tez eləyək. Buranı tut, ağac qıraq. Ay, da ceyran. Gədələr gəlməmiş, gəl, tez şey tikək oranı. Ceyran düz təpəsindən qoydum, Allah haqqını zeynə. Allah, suya ətimiz hazırdır. Yandır burada bir şey. Ət zad yox, deyirəm, qayğı tikək, suda girək, suda bizə çatmırlar. Gecə gələcək, çox gələcəklər özdə. Çox döymüş onlar bugün. Davay, tez-tez. Yürü var, yanımızda. Mən onu vurmasam, yaşayamam. Gəl, bu dəqiqə onsuda yaşamayasın, bizə gəlb tapsalar. Amma bütün bar yoxlarını qırıb döymüşək, nəsil kökünür, gəl. Qorxutma, ceyranımı. Davay, oxu, mahnı oxu. Qabaqda bir dənə də şey var, bəlkə ora gidək. Ada, mənasız da ora getmir, orada işinə yoxdur. Bir səman sadəyə qayıtmaq lazımdır. Ə, baba, o, burada ki adaya bax. Bir dənə o adaya gedək də, bir dənə adaya bax, şey var, gəmi var. Ora gedəm. Bir dənə mahnı oxu. İpdən zatdan nəsə tapacaq. Qəşək mahnı oxu. Biz gedirik gəmiyə, gəmiyə, gəmiyə. Ada, səviyyəli mahnı oxu. Səviyyət mahnısı oxu. Xotlamasını, nabrana sür, nə sizə gedək, nə bizə gedək. 2 dənə ceyran götürək. Səhərə qədər keyif edək, nəsə olacaq bir şey. Anadın. Nə gündə qalır. Muharibə yoxdur. Ha, nə var burada, heç nə? Nasıl yana, heç nə, o qədər yol gəlmişik. Heç nə, sənə bildiyin heç nə. Aç, o qədər yol gəlmişik. Bildiyin heç nə. Yaxşı bax. Sən öl yoxdur. Tanrının o heyvanı da yoxdur burda. Yaxşı bax. Getdik. Qayıtdıq sana. Sən buranın gəmi ilə yox, əl ayaqla üzə-üzə gəlib. Gəl, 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 yaxşı sən qov gələcəm. Mən sadə deyirəm, bunların içində sxemlər var, brad. Aa, məncə doldu sxemim. Gəl götür. Qoyum, nəsə düzəldə bilirəm. Başqa nə? Qəpik, gözdə, qəpik. Varımdır qəpik. Saat yoxdur, blə, saat tapmalıyıq. Qəpiyim var, nə bomba çatmaya? Hə. Məndə qəpik var. Qəpik məndə də var. Gəl, görək, bəlkə burada tapdıq. Daha çox götürəmir, ancaq sıxım deyirsə yox, buna doluq. Ha, ölülərin siyahıdır, babu. Ya da yox. Kim? Bu da şüşədir, heç nə. Nə deyir? Nəsə yeni not əlavə olundu. Ay, belə nə pis gəldi ə. Nədir çox yar, bir dənə daha. Divarda ona bax, amıq bir dənə qoysa canın yarısı gedəcək sən. Nə qoydu bir kom. Hə? Gözdə məndə oxatan var. Sümüklərimin ikisi də cırıldı. Yaxına sür. Yaxına sür. Gedək onu oxlayaq. Oy bilə. Nizə atacam, nizə atacam. Ay bilə! What the fuck, brat? Gəmi havada qaldı, özü də sahilə qaçdı. Havada qaldı, yoxsa sındı? Qaçdı, ə.
Cəmin nə? Sən öl dəydi, ox attım ona. Atma da brat, atma. Vurm ya. Öldür da amık vur. Bacardığın kadar öldür. Prosa bir tane koysa öldürecek sağ. On çıkart kurye, çıkart kurye. Niye? Atım yandırma onu hıyarı. Yandır onu. Da belə. Oxlarını da götür. Onaydı üstündən götürdüm. Bilmirəm, mən də götürdüm. Creepy armor. Təbrik edirəm, ilk dalboyubumuzu öldürdük. Baxım görmə Elvə. Mən geyindim onu. Buna bax. Apara bilərəm bunu özümlə. At, mən geyindim onu, sən də baxım görmə necə alır. Ben öfşeyi. Ay bile, bu da özü sümüğüden daha güzel diye. Aa. Nasıl yandırabilir iyi başkanı? Ha, para bilir hep beden yandırardık. Kaşe dövdü ya öz aramızda. Özetle de oh gemi. Şey. En problemli şey gemi. Gemi düzeltme lazım. Ağızlara girecek hiçbir şey. O gitti dayı. O çok pis gitti. Bu dəqiqə bir sənə istəyirəm. Nə? O sarı evə gedib oradan sonra çıxmamaq. Hə, o yekə amıqı görəndən sonra hə. Balaca bəbşə bax. O bu gəlibsə deməli yekə də gəlib hardasa buralarda. Baxın, içində uğraş. Yandırma olurmu? Bilmirəm, yox. Hala görmüsən yetişməyib hələ. Kaş bunda yandırma olar. Üç barmağı var amıqın. Aha gedək bəlkə də o bir sevi dağıdıb tökülər. Elə buna da deyirdin, heç kəs dağıtmır efeyi. Mən sadə deyirəm ki dağıdırlar, mən şəxsən özüm... Bəlkə bir dəfə sahildən gedək, meşəyə niyə gedirik? Adam var, sən öl, ay bilə. Gələrəm, gəl. Mən də üzməyə gedirəm. Amıq ki, nəyə ara qoyub getdin məni? Gəl, üz. Üzmək istəmirdin, gəl üz. Əslində döyə bilərdik, çox da şey eləməyim, prosta ki evə sağ salamat qaydaq birinci. Seyfə. Yox da, işə. Babşım, uzun səyahətdən nə başa düşdük, başa düşdük ki çox getmə. Çox getsək də gərək bir sahil mərkəzimiz falan olsun və buralar hər yer su ilə doludur, təbrik edirəm. Sahil mərkəzimiz şey olsun da, həmişə. Bu da buradır. Göy biraz artırar. Ay ki, bura bizim əsas evdir. İnan ki, dağıda bilərlər. Bəlkə gəmiyə minib uzaqlaşaq. Emimizi atıb. Hələlik də, yəni yata bilənə qədər. Tərpənmə bir yerdə dur, görün dağıdırlar ya yox. Mən tərpənəndi nə olur ki? Tərpənəndə bilməm, cici səslər çıxır. Gələk ya bir gün yatmayaq, ya da nədirsə, görmürsən yatmaq olmur. Hə, çünki bir, yəni də, çünki bir gecə qalmış havada, suda. Nə araq, bir gecə yatmayaq. Bir gecə də yatmayaq bəlkə, indidən çıxaq yola. Gəl. Səhər üzrə satarıq. Ha. Suyu bu zadı doldur. Hə, doldurmuşam, gəl. Mənim üçü dolub, hə, doludur. 2 dənə ət götür. 2 dənə? Hə. Biraz da su. İngil ola. Eylib duaya gir, neyngil ol. Sakitləş, burad, sakitləş. Of! Hahahaha!
etmiyor. Hə, ondan. Gözdə də, gözdə, gözdə bin də vurum. Bir yerdə duramıq. Yandırmadım, bunun gözdə yatdan çıxdı, qoy yandırım. Gözdə o bir şey də pay istəyir. Oy, bilə, nə qoydum amma. Yoxsa qoyanmadım. Gələ, gəl. Düşdüm, düşdüm, düşdüm mən. Onun əlindəki çox güclü daha. Mənimki də. Harada da. Oxlarıma bax mənim. 2 dənə çubuq ver. Ala, yata. Gəşək. Kəndir var səndə zapas. Yox. Oy, nə qədər şey yaptımsın, ol yanmağa. Heç kəmindirin yoxdur, sıfırdır. Yox. Ha. Neynəmsin olasın? Kəndir, sıfır ha. Buyursan. Gözdə vururam, nəhayət evimizə qonaqlar gəldi. Biz isə qonaq gözləmirdik, ay bilə üstündən düz keçdi. Gözdə çoxdular, getmə. Qaytar əməm oxlarımı. İtə bax. Nə dilində danışsan? Şumir dilində bilə. Sən mənimsən bilə. Götürdüm, qaçdım. Götür, qaç. Öz aşağıda düşməyəcəm, burada yer qurub, orada komment. Hə, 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 heç aşağı düşmədən də yer var orada.